Axşamınız xeyir olsun. TV8-in efirində xəbər vaxtıdır. Studiyada Fidan Qədirzadədir. Yevlax rayonunda qadın xəyanata görə qətlə yetirilib. Hadisə Yevlax rayonunun Meyvəçilik kəndində baş verib. Kəlbəcər rayonundan olan məcburi köçkün 1987-ci il təvəllüdlü Sadıqov Saday Sadıqoğlu, həyat yoldaşı 1989-cu il təvəllüdlü Sadıqova Vəfa Şakir qızını xəyanət etdiyini deyərək qətlə yetirib. Hadisəni törədən Saday Sadıqov saxlanılıb. Faktla bağlı Yevlax rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qəbələdə yaşayan şahid ailələri səs-küydən narazıcılıq edir. Onların TV8-ə müraciəti isə bundan ibarətdir. Biz Qəbələnin Kərimov küçəsi bina 40-da yaşayırıq. Dərdimiz çox böyüdür. Bu binada Qarabağ əlilləri, şəhid ailələri məskunlaşıb, amma normal həyat sürə bilmirik. Binamızın 3-4 metrliyində kartof çeşidləmə sexində 5 ildir səs-küy, avtokranların uğultusu səsi bizi artıq bezdirib. Anlayırıq ki, bu işlər də lazımdır, amma qarşılıq olaraq Qarabağ əlilləri, şəhid ailələri üçün bu qədər problem yaratmaq lazımdırmı? Bilmirik dərdimizi kimə, hara deyək. Tək ümidimiz TV8-ə müraciət etmək qalıb. İnanırıq, problemi işıqlandırıb bizə kömək edərsiniz. Şəmkirdə əsl biabırçılıq baş verib. Əmisi gəlini ilə inti münasibətdə olan kişi elə öz əmisi oğlu soyundurub biabır etdi. Son vaxtlar adi hal olan xəyanətlər və bunun qarşılığında kameraları çəkib sosial şəbəkələrdə yaymaq məsələsi yenidən gündəmə gəlib. Bu dəfə hadisə Şəmkirdə baş verib. Belə ki, rayonun Seyfəli kənd sakini Həsənov Elşad Yusufoğlu, əmisi oğlu Əli Həsənov tərəfindən döyülərək təhqir edilib. Videoda Əli Həsənov meyxanaçı olduğunu bildirib və Elşadı soyunduraraq yubka geyindirib, ağzını qırmızı parça ilə bağlayıb. Sonra isə boynunu ip keçirərək döyüb. Ay damaha, bu Seyfəlidən, yuxarı Seyfəlidən, Qərəhmətlidən Göyçək müəllimənin oğludur. Yusifin oğludur, suaqçı Yusif. Mən də tanıyırsınız meyxana deyən Əli. Qardaş bildiyim oğlan öz ailəmə sataşım mən. Əmi gəlini nə deməkdir? Bacı deməkdir. Sən hansı həyatda yaşayırsan? Hansı həyatda? Hansı həyatda? Kofta yoxdur. Öz koftasında. Ağzını bala bağla. Koftasında, öz koftasında. Belə gedəcək, öz koftasında. Bax, əlinə çıxın. Yox, sakit dur. Ay, bu da tutaq yutun. Yolda haqqı, nə haqqı, nə Sakit dur. Söyləyək, qadamın zəlbədə buraxın. Heç inləmirəm. Gör, sən bir şey ağzını bağırıb səs-küy çıxartmasın. Ay, səs-küy nə çıxardım, dalma olmuşsa tutmaq. Qeyd edək ki, Elşad Həsənov, əmsi oğlu Həsənov Əli Fərhədoğlunun həyat yoldaşı Ocaq Verdiyeva Nurlana Zabit qızı ilə münasibətdə olub. Əziz izləyicilər, bizə dəstək olmaq üçün videomuzu bəyənib, kanalımıza abunə olmağa sizdən xahiş edirik. Xəzərlənkəran klubu dağılsa da, Cənublar Rusiyanın aşağı liqasında Xəzərlənkəran Moskva klubu yaradaraq yenidən mübarizə aparır. TV8 olaraq klubun baş məşqçisi Hüseynov Ruslan ilə qısa müsahibəni sizə təqdim edirik. Ola bilər ki, Rusiyanın yəni birinci komandasıdır ki, 4-cü divizyonda oynayır. Yəni, belə nəticə güclü verdiyi qədər, yəni hələ ki, 6 oyun oynamışıq, qələbə ilə gəlirik. Yəni, hamı ki, ola bilər ki, yəni, biraz tərəfbarlıq edirlər. Amma ona baxma, yenə çalışıram bir komandanı çıxardım, ancaq yüksək səviyyədə yəni çıxsın və qolları sayısından, yəni yavlı şutla udmaya səbəbindən qabağa gedək. Ola bilər, yəni bəzi təsirlər göstərir, amma bizim uşaqlar çox fiziki cəhətdə, çox yaxşı podqotovka vəziyyətdədirlər. Yəni çalışdığı qədər lübun məşqə çıxardıram və fasilə verilmir. Çünki məqsədimiz çox yüksək səviyyədədir. Xəzərlənkəranın, yəni Azərkeşlərin, yəni burdan mən salamlayıram. Yəni həmişə bilsinlər ki, biz onlara görə döyüşürük, çıxırıq və embleməyə görə ki, hansı ki, lübu futbolçu geyinəcəksə, ona haqq verəcək və burdan yenə də gözləyirik onların dəstək. Sağ olsun, hər yerdə bizə dəstək olurlar. Allah onlardan razı olsun. Növbəti materialımız isə acınacaqlı durumda olan vətəndaş haqqındadır. Belə ki, maddi sıxıntı yaşayan, eyni zamanda xəstə və körpə ilə yaşayan ailə TV8-ə müraciət edib. Neçə dəfələrlə remont elətdirsək də, necə deyim, pensiya, uşağın pensiyası ilə var, yoldaşımın pensiyası ilə, fərqli adamdır. İş düşəndə gedib işləyir, iş düşməyəndə evdə olur. Bax, həmin ili olur, nəmişlik. Bax, şəraitimiz bizim budur. İblis, sıçan.
uşaqdır vallahi. Birini aparıb indi qoymuşam qonşuya. Bu xəstə uşaq budur neçə nə vaxt vallahi qonşular 4-5 ildir ki bu uşaq qalıb qonşularda. Qonşularda dərs keçir vallahi. 1 il olar, 2 il olar, qonşu da üzr gəlir. Sədrimiz Rövşən Rzayevdən kömək istəyirik. Birinci vitse-prezidentimiz Mehriban xanımdan dəstək gözləyirik, kömək istəyirik. Valla çətindir, xəstə uşaqdır, əsəbləşir. 5 nəfər burada yatırıq, üçümüz burada yatırıq. Xəstə uşaq bax bu yerdə yatır, əyaq altında yatır, əyaq altında qalır. Valla ev istəyirik, ev. Rövşən Rzayev sədrimizdən ev. Bir xəstə uşağa bizə bir köməkli yerəsinlər. Nəmişdik? Neçə ildir remont edirik, həmin şey olur. Gəlib hamamımız yox, ayaq yolumuz yox. Bu da neçə ildir qonşularda valla gedirik. Biz də istəyirik bir şəraitli evdə yaşayaq. Şəraitimiz yoxdur valla. Xəstə uşağım var. Çığırır, ağlayır. Birini hələ aparıb qoymuşuq, indi bu dəqiq qonşuyam. Əsas bu xəstə uşağa görə bizə kömək. Əsəb, neçə illərdir müalicə elətdirsək də əsəbdən əsəbləşir, əsəbləşən kimi damarları yığılır. Qıçaları bu dəqiqə yığılıbdır. Özü müalicədədir. Darısqal evdir. O əmələ gəlmir. Beləliklə xəbər vaxtımız sona çatdı. Bizi izləməkdə davam edin.